Cəbhədə Ermənistanın geniş miqyaslı təxribatlarının başlandığı gündən, yəni sentyabrın 27-sindən etibarən ölkə üzrə kiber hücumların sayı adi günlərlə müqayisədə 5-6 dəfə artıb. Xarici ölkələrdən daxil olan zənglər, web kameraların sındırılması, router və modemlərə kütləvi hücumlar, xəbər saytlarına hücumlar, sosial şəbəkə hesablarının saxtalaşdırılması, phishing hücumları demək olar ki, hər gün üzləşdiyimiz düşmən təxribatlarıdır. Son günlərdə Azərbaycanda Facebook istifadəçilərinin hesablarının bloklanması halları ilə bağlı müraciətlərin sayı da artıb. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında elektron təhlükəsizlik xidməti Facebook sosial şəbəkə istifadəçilərini hesablarının bloklanmasının və ya ləğv edilməsinin qarşısını almaq üçün mövcud qaydalara əməl etməyə çağırır. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi bildirir ki, əgər Facebook hesabınız bloklanırsa bu zaman facebook.com helpkontakt keçidinə daxil olaraq hesabınızı qeydiyyatdan keçirərkən istifadə etdiyiniz e-poçt ünvanı və ya mobil nömrənizi, hesabınızda göstərilən ad və soyadınızı, şəxsiyyət vəsiqənizin aydın görünən şəklini daxil edib müraciətinizi Facebooka göndərin.